Hindistan cevizi suyu olarak da bilinen kakas suyunun sağlamlık faydaları ve istifadesi. 1. Kakas suyu kakas ağacının meyvesinin içerisinde olan mayedir. Bunun çoxlu sağlamlık faydaları var 2. Su adeten yetişmemiş ve süde çevrilmemiş genç yaşıl kakaslardan alınır. 3. Bu meyve bütün dünyada tropik ve subtropik arazilerde rast gelinir ve özüne məxsus dadı ile məşhurdur. 4. Bu su elektrolitlerde çok yüksektir ve özünüzü aşağı hissettiğiniz zaman size enerji tekanı verebilir. 5. Dadı dadlıdır ve terkibindeki vitamin ve minerallar sayesinde çok teravetlendiricidir. 6. Bu çok zengin bir kalyum mənbəyidir ve bunu günün erken saatlerinde içseniz, geceler daha yaxşı yatmağınıza kömək edecek. 7. Tərkibində həmçinin kalsiyum, dəmir, mangan, magnezyum, fosfor, natrium, selen, sink ve C vitamini var 8. Yüksək təzyiqdən əziyyət çəkirsinizsə, müntəzəm olarak kakas suyu içmək bu problemi azaldacaq. 9. O, həmçinin trigliserid səviyyələrini aşağı salmaqla ürəyinizi daha sağlam saxlayır, infarkt riskini azaldır. 10. Bir çox insan məşq zamanı və sonrasında təbii enerji içkisi kimi kakas suyundan istifadə edir. Bu, əksər kommersiya məhsullarından daha sağlamdır. 11. Çiğ kakas suyunu birbaşa meyvədən içmək yaxşıdır. Əks halda bunu ərzaq mağazalarından, marketlərdən ala bilərsiniz. 12. Bəzən kakas suyu kakas südü ilə qarışdırılır. Köhnə kakaslarda olan ağ kakas ətinin əsas materialları olduğu üçün su daha qidalıdır. 13. Hindistan cevizi südünün kalorisi sudan daha çoxdur. Bu, səhralarda istifadəni daha yaxşı edir. 14. Hindistan cevizi suyundan arıqlamaq üçün də istifadə etmək olar. Bunu pəhrizinizdəki bütün şəkərli içkiləri kakas suyu ilə əvəz etməklə edə bilərsiniz. 15. Bu, həm də bədənin daxili özünü təmizləmək üçün təbii qabiliyyətini artıraraq bədəninizi zərərsizləşdirmək üçün təsir edir. 16. Kakas suyu masaj yağına alternativ olaraq birbaşa dəriyə də çəkilə bilər. Gözəl qoxu verir və dəridəki zərərli bakteriyaları məhv edir. 17. İçindəki kalsiyum dişləri və sümükləri gücləndirməyə kömək edir və bütün əzələləri rahatlaşdırır. 18. Suyun tərkibindəki təbii fermentlər də mədənizin qidaları parçalamasına kömək edəcək, həmçinin maddələr mübadiləsini sürətləndirəcək. 19. Buz kubları və bir neçə nanə yarpağı ilə kakas suyu içməyi məsləhət görürəm. Bu, enerji verən, lakin rahatlaşdıran bir içki üçün yay günündə gözəldir. Dinlədiyiniz üçün çox sağ olun, videonu bəyənin. Və daha çox sağlamlıq videoları üçün abunə olmağı unutmayın. Sizlərə can sağlığı, zənginlik və xoşbəxtlik arzulayıram. Hələlik!